maraqlar, dəyərli tədbir iştirakçıları, hər birinizi bu tədbiri təşəbbüslər adından salamlayıram. Çox sağ olun ki, bizim dəvətimizi qəbul etmişsiniz bugünkü zamanımızı xatırla. Bizlə bərabər bu tarixi günün qeyd edilməsində bizim o dəyərli insanların yad edilməsində bizim bərabər müzakirələrdə iştirak edirsiniz. Mən tədbirimizi açıq elan etdikdən dərhal sonra istəyirəm ki, məhz çox sağ olun, Allah rəhmət eləsin. İbarət, cəmiyyətin ziyanlarından ibarət bir tədbirdir. İndi kimlərin ki, geniş platformaları var, onlar bu və digər şəkildə bizim cəmiyyətə xitab edə bilirlər, cəmiyyətlə ünsiyyətləri var. Onları bu tədbirə biz dəvət etməliyik. Bu, onlara qarşı saygısızlıq deyil, sadəcə olaraq dediyim kimi bu tədbirin formatı ilə bağlıdır. Biz, əlbəttə, bu günlə bağlı burada geniş məruzə də olacaq. Bizim hörmətli tarixçi Qələndər bəy bununla bağlı biz onun məruzəsini dinləyəcəyik. Çox maraqlı tarixi faktlar və zəngin mövcud. Geosiyasi reallıqların nəzərə alınması ilə qəsələ məsələlərə toxunulacaq. O cümlədən burada kifayət qədər həm tarixi yöndə, həm o məsələlərə siyasi qiymət verilməsi baxımından çıxışlar olacaq. Mən sizin hər birinizi çox fəal şəkildə müzakirələrdə iştirak etməyə dəvət edirəm. Bu tarixlər bizim bəlkə də cəmiyyətin o formalaşmasında, cəmiyyətin tarix yaratışında, milli şüurumuzun formalaşmasında çox mühüm, çox müstəsna əhəmiyyəti olan günlərdir. Ona görə bunu təkcə yüzilliklərdə qeyd etmək yox, biz bunu hər zaman xatırlamalıyıq. Mən çox geniş açıqlamalar bu tərəfə vermək istəmələyik və mən sözü məruzə üçün Qələndər Qutadiyə təqdim edirəm. Buyurun, Qələndər. Öncə bizim fəal cəmiyyət nümayəndələrimizə, sadəcə cəmiyyətində sahib çəkən nümayəndələrdən orada iştirakçını və Azərbaycan tarixi dəyərsinə, Azərbaycan dövlətçiliyinə sahib çıxmalarını alqışlayıram və hər bizə təşəkkürümü bildirirəm ki, bu böyük gündə, böyük hadisə ilə bağlı olaraq bizim təşəbbüsü dəstəkləmişsiniz və yaxud da bizim tədbirimizdə iştirak edirsiniz. Hətta bir belə bir fikirlə var orada deyir ki, deyirlər öz tarixini dəqiq bilməyən millətin coğrafiyasını, ərazisini başqaları çıxar, başqaları çəkir. Ona görə bir neçə hadisənin, yəni Bakının azad olunması ilə əlaqədar olaraq o dövrdə mövcud olmuş geosiyasi reallıqlar kontekstində işıqında bu hadisələrə Bakının azad olunması hadisəsinə qiymət verməklə cəhd edəcəm və bir neçə məsələləri xüsusi olaraq vurgulamaq istəyirəm. Birincisi, dəyərli dostlar, burada məsələ ondan ibarət ki, Bakı o dövr üçün, yəni Bakının azad olunması və Bakı ətrafında cərəyan edən hadisələr bilirsiniz ki, Birinci Dünya müharibəsinin nəticəsi olaraq orada keçmiş hadisələr həm də. Və Birinci Dünya müharibəsində iştirak etmiş dövlətlərin hər bir qruplarında, əksəriyyətinin proqramında, yəni belə deyək də, o iki bloklaşmanın, Antantanın və NATO-nun, üzr istəyirəm, Antantanın və Üçlər İttifaqının əlki məramlar, hər bir məramında Bakı məsələsi var. Və burada birinci yeridir, məsələ ondan ibarətdir ki, Bakı 19-cu əsrin sonunda 20-ci əsr, xüsusilə 1903-cü ildə artıq Bakı neft hasilatına görə dünyada dünya neftinin yarısından çoxunu, Rusiyanın neftinin isə 95%-ını Bakı nefti verir. Təsəvvür edin ki, 760 milyon put və yaxud da 11 milyon ton neft istehsal olunurdu və bu dünya üçün o dövrdə çox əhəmiyyətli hadisələr idi və biz nəzərə alsaq ki, hətta Birinci Dünya müharibəsində 1916-cı ildə ilk zirvetliklə tanklar döyüşə buraxıldı, təyyarələr artıq o dövrdə müharibələrə cəlb olmuşdu. Neft və neft məhsullarına tələbat çox ciddi idi və neftə sahib olmayan belə deyək də tərəf məlum tərəf, yəni əvvəlcədən məlum tərəf kimi hesablanırdı. Mən salam deyirəm və çox dəyərli insanlar burada çox dəyərli bir tarixi hadisənin 100 illərini bir gələ edirik. Əlbəttə, doğrudan da biz, mən hatırlamamadım, mən şimdi belə yazarım,
ifadesi yardımcı almıştı ki, tarih maşının biçiz aynası gibidir. Ona bizlere getiren buna bakmak lazımdır. Çünkü o bizi yönlendirir. Ona göre biz tarihimizi ne kadar doğru bilsek, o kadar doğru bugünkü stratejimizi ve geleceği adımlarımızı kurabiliriz. Ben de kısmetine gelirim ki, Kafkas İslam Ordusu'nun bir askerin mahallesinde dünyaya gelmişim. Babam 82. dakikasını değişti. Ve 1897 tevellüdü. 21 yaşında köylü olarak tabii ki eskiranda, Ermeniler eskiranı şahit edilen zaman Ardından köylüler toplaşmıştı. Orada savaşmıştı. Sonra bilirsiniz Nuri Paşa birdenbire sentyabr ayında düşmüş Paşa'ya. 31 Mart 1 Abdülhamid Paşa soykırımında 20 binden çok Azerbaycan'ın köylü mehvedilen zaman soykırman verdi. Bu haber Osmanlı'ya çatığında 5 Ağustos'ta Osmanlı karar verdiler ki Mosul'dayı bir günleri başa edilmez. Ve 8 Aprilde Nuri Paşa 147 zabit, 149 zabit, 488 gizir vesaire yola çıktılar. Tabi uzun bir yol ve bunlar bu merhalede ayrı ayrı gruplara bölünerek hareket edemediler ki sağlığın meksede çarşısında. Ve çok da maraklıdır. Aslında biz tarihe bir bütün bakımda, ben dostum Cemal Bey'in fikirlerini görüşürüm. Tarihe bir bütün bakımda hadiseler hiç de farklı görünmüyor, bir bütün görünmüyor. Mesela Arazi Nuri Paşa'nın destesi 20 Mayı'da geçir. 24 Mayı'da yedilala çarptık ve 28 Mayı Azerbaycan müstakilini ilan ediyor. Yani bu aslında bu ordu gelmeseydi, Azerbaycan arazisine girmeseydi, Kafkas seyirinden çıkan müstehirlik kararlaması imzalayacak kadar bir irade belki ortaya çıkmayacak. Yani Kutlar Hüseyin'e kadar mesela nelerde çakırmak istedim ki Kırıcan suçu kıymetli organlarının tarihi de engebeliğine yok. Mers Türk ordusunun kömeğiyle o vakit düzdü. Ordunun yaradığında mimarlar yaratmıştı ama Şeyh Samanlı bizim ilk suçu kıymetli organının rehberi oldu. Adı da o vakti teşrafına doğru General Hakimeyiz'dir. O dövrde Kusur Hükümet Ordu'ndan kimi esas terimatçılar da Mersk Türk Ordusu'ndan, İslam Ordusu'ndan gelen istihbarat mühendeler olmuşlar. Yani Türkler bir meyal şeklinde bize tabii ki hemen dövrde hiçbir yardım edemediler. Eksine tam eksine de girdiler. Yani demek istedim ki Anadolu'nun Kusur Hükümet Ordu'ndan tarihi çok meselelerde büyük emniyetler var. Bu cümleden de her bir cümleden kusursuz sayılan kusur hükümet oranında mesela Kafkas İslam Ordusu'nun Azerbaycan azad edemeyinden sonra ki dövrede hesabı verir bu bizim tarihimizde. Mesela ikinci tarafını kısa bir şekilde demek istedim. Bugünkü günden danışmak istedim. Mesela arka tarafından bu meseleler o kadar az tebliğ olmuş ki bugün de bu meselenin eline giden bu işin tarihi emniyetini çok çok aşağı salmak isteyen güveler var ve bir merkezden idare olunur. Siz yani son 2-3 günde meselenin yüzyılıya hazırlaştığımız bir dövrede sosyal şebekelerde ve hatta bazı sahiplerde bu meselenin tamam eksi mevkide dayananları görürüz. Türk ordusunu ve İslam ordusunu işgalci olarak kim yazdılar? Yazmak istediler, temin edilmek istediler ki Osmanlı burada nefkere geçirmek için gelirdi. Üstelik Pansa Bakı borçlularını öldürürler, asırlar, bayakları, siz dediniz ki kimlere sebep olur, nizam insan yaratmak için mesulları elemeye lazım dedi, bunu behane getirdiler. Elad olarak Pansa bir aşık tarzlar, bir aşık insanın o dövrede karşılığı yedi, paşalar şehrini istat getirirler. Bütün bunlar hamısı bizi düzgüler, kusur olarak da vurulamak istedim ki burada hem bizim öz Azerbaycan türler de var, etnikler de var. Hissi olur ki bir merkezden idare olunurlar. O merkez ki bu yakınlarda Azerbaycan'ın kolektif tehlikesiz mukabilesi teşkilatına girmeyi tebliğ edenlerdir. Hemen tebliğ açılar. İyi de bu işin elinde gidenlerdir. Ben istedim ki bu mesele tek için Gürsüz'den ve ilden ile tebliğ olunmasın. Bu meseleler bizim alimlerimiz, bizim tebliğ açılarımız o kadar bu işle meşgul olsunlar ki genç nesil sözün hakkı menasında bu işin tarihe emniyetin esir mahiyetini dert gelesinler. Yoksa kimlerse çıkırlar, bugün çıkırlar, günün çıkırlar, sosyal şöbükelerde adam dehşete gelir ki Türk Osmanlı'nın işgalçı kim verirler ve Azerbaycan Sovyet Sosyalist Respublikası'nın yarattığı arazinin bize çok böyle sosyal bir teklimat edirler.
əvvəlki 114 min kvadrat kilometri yox, o 86 min kvadrat kilometri. Həm, yenə deyirəm, o həmən insanlardır ki, deyirlər ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına gedin, üzv olun. Tarix şüurumuz Rus İran konsepti əsasında yazıldığı üçün və millət qurutulu prosesini tamamlamadığımız üçün mən məcbur oluram, doğru dürüst tariximizdən dəfələrlə danışım, ona görə həmişə məni tarixçi kimi qələmə verirlər. Söz verdiyinizə görə təşəkkür edirəm. Burada məndən öncə çıxış edənlər çoxlu faktlar sadaladılar. Çanakkale'da şəhid olan yüzlərlə, minlərlə Azərbaycan türkləri və Bakının azad olunması uğrunda şəhid olan Osmanlı türkləri, mən Azərbaycan türkləri, Osmanlı türkləri deyilən bir qavramları siyasi qavramlar hesab edirəm. Tarixdə, kültürdə, mədəniyyətdə isə vahid bir türk milləti var və bu türk milləti bir-birinin qədərində, bir-birinin taleyində, dövlət quruculuğunda iştirak ediblər. Atatürk'ün kurduğu Türkiye Cumhuriyeti'nin esas ideologları Ahmet Ahoğlu ve Ali Bey Hüseyinzade'dir. Nuri Paşa'nın Kafkas İslam ordusunda esas müşaviri Ahmet Ağaoğlu'dur. Ümumiyyətlə, mən ayırmıram və burada qeyd olundu. Bakını Nuri Paşa azad etdisə, Güney Azərbaycanı erməni yeni yaratılmaqda olan erməni dövlətindən Kazım Qarabəkir Paşa azad etdi və sonuncu Qacar Şahı, Əhməd Şahın hakimiyyəti Fars dövləti ilə əvəz olunduğu zamanda Atatürk Əhməd Şaha demişdi ki, icazə ver, Türk ordusu Təbrizə, Tehrana girsin və İranın farslaşdırılmasının qarşısına alsın. Təəssüf ki, Əhməd Şah buna razı olmamışdı, çünki artıq Əhməd Şah İranlılaşmışdı, beyni aşınmışdı. Məhəmməd Əmir Rəsulzadənin Qafqaz Seynində bir çıxışı var, parlaq bir çıxışı. Qeyd edir ki, Azərbaycan türklərinin tarixi və siyasi taleyi, həyatı Osmanlı türklərinin siyasi taleyi və tarixi ilə eyni olduğuna görə Azərbaycan Qafqazda Osmanlı siyasətini və maraqlarını müdafiə edəcək.